Salam yoldaşlar. Bu videomda sizə 2022-ci ildə Dövlət İmtahan Mərkəzinin magistraturaya hazırlaşanlar üçün təqdim etdiyi jurnal 2-də informatika test tapşırığını izah edəcəyəm. 26-cı suala baxaq. Aşağıda verilmiş fraqment alqoritm fraqmentinin yenidə etirdiyini nəzərə alaraq doğru olmayan fikirləri müəyyən edin. E, test tapşırığımız modifikasiyalı dövrə alqoritmə aiddir. E, burada ilk cəhə gələn alqoritmimizi həll edəliyik. Ee i ilç qiyməti 3, başlanğıc qiyməti 3, son qiyməti 14, aralıq qiyməti 4-dür. Onda i-imiz 3, 7 və 11 qiymətlərində dövr eləyəcək. Gəlin hesablayaq. 1-ci addımda i = 3 qiymətində alqortun dövr etsə, onda y bərabərdir e y vurulsun i, yəni 1 vurulsun 3, cavab 3 edir. Və magistr sözü bir dəfə çap olunur. İkinci addımda, ikinci dövrdə y bərabər 7 qiymətində dövrümüzün gövdəsi izləniləcək. Onda y bərabərdir y vurulsun i, yəni 3 sorulsun 7 21 olar. Və master sözü bir dəfə də çap olunar. 3-cü addımda y bərabər e üzəsiləm i bərabər 11 belərimətində y-imiz qiyməti nəçə olar? 21 vurulsun 11. m b vurulsun 11. 21 vurulsun 11 e, 231 eləyir 231 Və burada magistr sözü bir dəfədə çap olunur. Və burada dövrdən çıxacaq və çıxanda da 4-cü addımda magistr çap olunacaq. Yəni 4-cü addımda bir dəfə də magistr çap olunacaq. İndi verilmiş fikirləri bir-bir yoxlayaq. Dövrün gövdəsi 3 dəfə icra olunmuşdur. Bura da dövrün gövdəsi baxsaq, görərik ki 3 saatda icra olunub. Fikir doğrudur. 2-ci. Magistr ifadəsi 4 dəfə çap olunmuşdur. Baxuru 1 2 3 4. Bu da doğrudur. Sonda y dəyişəni 131 almışdı. Sonuncu y dəyişəni 231 almışdı. Ona görə yanlışdır. Ə dövrü parametrin başlanğıc qiyməti 4, son qiyməti 14-dür. Dövrü parametrin başlanğıc qiyməti 3, son qiyməti 4-dür. Ona görə bu fikir yanlışdır. Bizdən də doğru olmayanları istəyir, cavabımız 3 və 4. 3 və 4 C variantı. Gəlsə növbəti 27-ci test tapşırığına. Aşağıdakı fikirlərdən hansı hansılar doğrudur? 1. İkinci nəsil kompüterlər e, tranzistorlar əsasında qurulmuşdur. 2. İkinci nəsil kompüterlərin element bazası tranzistor, diod, yarımkeçiricilər idi. Verilmiş fikir doğrudur. 2. Birinci nəsil kompüterlər əsasən mətn informasiyası emalı üçün istifadə olunurdu. Bu yanlışdır. Əsasən hesablama əməliyyatları üçün istifadə olunurdu. 3-cü. Kompüterin mərkəzi hissəsi ilə periferiya hissəsi mikroprosessor əlaqələndirir. E, bu da yanlışdır, çünki kompüterin mərkəzi və periferiya hissəsini interfeys əlaqələndirir. 4-cü. Müasir kompüterlər Neyman arxitekturası əsasında qurulmuşdur. Bu fikir doğrudur. Peşəndir. 3-cü nəsil kompüterlərdə ilk dəfə əməliyyat sistemləri istifadə olunmuşdur. Bu da doğrudur. Əməliyyat sistemləri ilk dəfə 3-cü nəslə istifadə olunmuşdur. 6. 4-cü nəsil kompüterlər böyük inteqrallı sxemlər əsasında qurulmuşdur. Bu da doğrudur. Biz bilirük ki, 4-cü nəsil kompüterlərin element bazaları böyük və çox böyük inteqrallı sxemlər üzərində qurulmuşdur. 7. Xarici yaddaş qurğuları kompüterin mərkəzi hissəsinə aiddir bu yanlışdır. Daxili yaddaş qurğuları mərkəz sistemə aiddir. Xarici yaddaş qurğular periferiya sisteminə aiddir. Ona görə də bizim doğru cavabımız 1 4 5 6 olar. 1 4 5 6 B variantındadır. Doğru cavab B variantı. 28-ci test tapşırığına baxaq. Doğru müşahidələri müəyyən edin. 1-ci fikr: skaner qrafiki informasiyanı kağız üzərinə çıxaran qurğudur. Bu fikir yanlışdır, çünki bunu skaner deyil, printer qurğusu icra edir. Ona görə yanlış olar. 2-ci: monitor ancaq mətn tipli informasiyanı ekranda əks etdirən qurğudur. Monitor ancaq mətn tipli informasiyanı əks etdirmir. Ona görə yanlışdır. 3-cü. Sistem bloku fərdi kompüterin əsas qurğularından biridir. Bu da doğrudur. Biz birincə fərdi kompüterin əsas qurğularından biri sistem blokudur. 4. Printerlər iş prinsipinə görə əl ilə işləyir və stolüstü olurlar. Bu fikir yanlışdır. Skanerlər iş prinsipinə görə əl ilə işləyir və stolüstü olur. Ona görə yanlış olar. Mikrofon səsın elektrik siqnalına çevrilməsini təmin edən giriş qruhsudur. Doğru fikirdir. Mikrofon giriş qruhsudur, eyni zamanda səs elektrik siqnalına çevirir səsi. Altı keş yaddaş əməliyyat yaddaşına müraciəti sürətləndirmək üçün istifadə edilir. Bu fikirdə doğrudur. Keş yaddaş əməliyyat yaddaşına müraciəti sürətləndirir. Doğru cavablarımız oldu 3 5 6 A variantı. Keçə növbəti test tapşırığına. 29. Proqram və onda yaradılan fayl genişlənməsi arasında uyğunluğu müəyyən edin. Eh Paint, CorelDraw, PowerPoint. Eh Paint proqramının genişlənməsi biz biliriksiz BMPdir. Yəni burada 1-ə E uyğun gələr. Eh CorelDraw-un ə e, Corel Draw proqramının genişlənməsi e, CDR-dir. B variantı oyuncağıdır, adından da məlum. Son növbəti PowerPoint fa e, proqramının fayl genişlənməsi PPT olar. E, burada DOC mətn fayl genişlənməsidir Word proqramının. E, PSD e, grafik fayl genişlənməsidir Adobe Photoshop document proqramına aiddir. Deməli, 1-ə y, 1-ə y, 2-yə b, 3-ə d. Y, b, d var. E, d variantı uyğun gələcək. Növbət testab şığına baxaq. 30-u. Uyğunluğunu müəyyən edin. 1-ci. ISQ 2 Telnet 3 Qopen E, verilmiş test tapşırığı qlobal şəbəkələrə aidddir. A2 e, nə xidmətdir? Biz bilirük ki A2 real zaman çatışmanda klaviatura köməli ünvanlaşdırmanın xidmət edir. 1. C proqramçılar. 2. Telnet uzaqda yerləşən terminaların emulyasiya sistemidir. Yəni terminallar bildiyimiz terminallar istifadə etdiyimiz xidmətli. Üs, Koper menyu sistem vasitəsilə mətn faylının axtarışının və ötürülməsinin təmin edir. 3-ə də B uyğun gələr. Eee, doğru cavabımız C E B. C variantı. Növbəti test tapşırığına keçək. 31. Şəkildəki diaqram hansı texnologiyadan istifadə etməklə qurulub və lent tablaları hansı proqramın məxsusudur? verilmiş çəkil fraqmenti görürük ki burada ə, burada Word sənədində, proqramındadır və Word proqramında ə, Excel cədvəl elə yaratmışı. Bu texnologiyaya OLE texnologiyası deyilir. Yəni bir proqramın içində digər proqramı ə, müraciət OLE texnologiyası. Hansı proqram müraciət olunub Excel cədvəlinə. Ona görə proqram da olaraq Microsoft Excel-dır. Olar. Doğru cavab D variantı. 32-ci test tapşırığına baxaq. Aşağıdakı əmrlərdən hansılar fayl tabına aid deyil? Fayl tabının e, tabına aiddir. Microsoft Word-ün e, proqramına aid test tapşırığıdır. Demə biz bilirük ki, fayl e, tabımızda hansı əmrlər olur? save, save as, open, close, info, recent, new, print, save and send, help, options, bir də exit. Burada copy əmri yoxdur. Save əmri var. Symbol əmri yoxdur. New əmri var. Print var. Cut yoxdur open var və və paste də yoxdur. Bizdə də olmayanlar isə doğru cavabımız 1 3 6 8 B variantı. 33-cü test tapşırığına baxaq. Şəbəkədə istifadəsə birgə istifadə imkanları olmayan resurslar hansılardır? Deməli Şəbəkə şəbəkə istifadəsinə birbaşa istifadə imkanları olmayan resurslar. Baxaq, 1. skaner. Skaner qurğusunu biz şəbəkəyə qoşa bilərik və bir nəsə istifadəsi birbaşa istifadə edə bilər. Deməli, 1 olmaz. 2. Prosessor. Prosessor sadəcə e, kompüterin beyni alanı. Biz bunu e, biz prosessor vasitəsilə kompüterimizi idarə edə bilərik, lakin biz şəbəkəyə ə qoşa bilməli. Yəni bir prosessordan bir nəsə istifadəsi yerinə yetirə bilməz. Ona görə ə, bura 2 aid olar. 3. Printer qurğusunu da biz şəbəkədə qoşub və BC istifadə edə bilərik. Ee plotter qurğusunu da eyni zamanda, e, bir də data card vasitəsini ee biz təkcə öz istifadə etdiyiniz kompüteri istifadə edə bilərik. Yəni onun şəbəkəyə qoşa bilməri. Doğru cavab 2 və 5 olar. A variantı. 34-cü test tapşırığına baxaq. Cortana süni intellektə əsaslanan 3 e, nöqtə verib, deyir, tamamla cümləni. Windows 10 əməliyyat sisteminə aid test tapşırığıdır. Biz bir üşü Cortana səsli interfeysə e, malikdir. E, yəni səsli virtual köməhcidir. Doğru cavab D variantı. Eyni zamanda Windows-un əməliyyat sisteminin əsas özəlliklərindən, əsas funksiyalarından biri idi. Keçək 35-ci test tapşırığına. Klassın ölçü 4 kilobayt olarsa, hər biri 512 bayt həzmə mali, 8 faizə saxlamaq üçün nə sıklər ayrılır? Bizim belə bir qaydamız var ki, hər bir klasterə yalnız bir fayl yerləşər, bir fayl. İkinci fayl yerləşə bilməz ə bunu biz qeyd elədik. Bizim bir klasterimizin ölçüsü 4 KB-dır və e, faylımızın ölçüsü isə 512 baytdır. Yəni görürük ki, bizim bir faylımız bir klasterə yerləşir. Ona görə də 8 belə fayl yaddaşda 8 klaster yer tutar. Ona görə də doğru cavab B olar. 36-cı test tapşırığı. İslənin 2 sənədi müqayisə etmək üçün hansı lent tabından istifadə olunur? Microsoft Word 2010 test tapşırığının e, proqramına aid test tapşırığıdır. Sənədlərin müqayisəsi e, Review tabından edilir. Compare qrupunda istifadə olunur. Review. Keçə növbəti test tapşırığına. 37-ci test tapşırığı. Səhnədə elkin variantı 3 abzasdan ibarətdir. 1-ci abzas QW, 2-ci abzas ER, 3-cü abzas TC. Aşağıdakı əməliyyatla həyata keçirildikdən sonra 2-ci olaraq QW ER TC y, y kimi işarələnmiş abzaslar hansı sırayla düzülmüş ola? Test tapşırığı Microsoft Word ikonum. rəqlamına aiddir. Can e, abzaslarımızı birinci qeyd edək. QW YR e, və TY Birinci adım. Birinci abzas seçilir. QW abzasını seçilir və Ctrl-C düymələr kombinasiyasını basılır. Bu birinci abzasını yəni QW-ni kopi əməliyyatı. 2-ci addım. Kursor 2-ci abzasın sonuna gəlir. 2-ci abzasın sonuna gətirir kursoru və ardıcıl olaraq Ctrl aşağı, Ctrl aşağı düyməsini izrətdikdə işte. bizim kursorumuz 3-cü abzasın əvvəlinə gələr. Sonra və Ctrl V düymələri kombinasiyası basılır. Burada bizim mübadilə bufemizə Ctrl table abzası idi və bura da yapışdırsaq onda bizim e, növbəti abzaslarımız bu ardıcıllıqda olar. E, Q W Y R olduğu kimi qalar və e, burda yapışdırsa Q W olar və e, T Y növbəti abzasa keçər. Bu şəkildə olar. 3-cü addım sonuncu abzas seçilir. Hansı ki sonuncu abzasımız TY-dir. Onu seçilirik və e, Ctrl+X düymələr kombinasiyasını basırıq. Ctrl+X düyməsini bassa kət əməliyyəni yeritəzirik, yəni yer dəyişmə. Kət əmrini e, icra etsək, bizim TY abzasımız e, itəcək, müvəqqəti bufferə gedəcək və sonuncu addımda kursor birinci abzasın sonuna gəlir. Deməli, kursoru birinci abzasın sonuna gətiririk və ardıcıl olaraq Ctrl yuxarı, Ctrl yuxarın icra etsə artıq QW abzasının əvvəlinə gələr kursor və Ctrl e, V düymələri kombinasiyasını icra etsə müvəddə bu fəndə olan katalədimiz TY abzasıdır, e, yapışdıracağıq. Yəni paste deyəsiz. Ona görə də bizim abzaslarımızda arzulu belə olar. T y birinci olar. E, q w abzasdı, növbəti abzası olar. Sonra r r və növbəti yenə q w abzasdır. Baxa görə variantlarımızdan hansı uyğun gəlir? Deməli B variantı. Doğru cavab B variantıdır. Bu şəkildir. 38-ci test tapşırığına baxaq. Uyğunluğunu müəyyən edin. Microsoft Word 2010 proqramına aidddir. Deməli, 1-ci. Sənədin mətn qutusunu əlavə etmək üçün biz e, text box amnays fodeliarı birə yuyğun gəlir. Gördüyümüz əmrlər Word proqramının insert tabına aiddir. Sonra növbəti 2, sənədə müxtəlif həndəsi fiqurlar əlavə etmək, burada shapes əmrindən istifadə edərik. 2-ciyə C uyğun gəlir. 3, sənədə diaqram əlavə etmək üçün A əmri, chart əmrindən istifadə edərik. 3-cüə A uyğun gəlir. 7A A variantı Növbəti test sualçığına baxaq. Doğru mülahizələri müəyyən edin. Microsoft Excel 2010 proqramına aid test sualçığıdır. 1. İçərisində məlumat olan B sütunu seçilib gizlədilmişdir. A1 C1 xanalarını seçərək sürəti alınıb digər yerə yerləşdirdiksə i̇şte yalnız A1 və C1 xanalarının məlumatı yerləşdiriləcəkdir. E, buv ki e, yanlışdır çünki burada e, b e, səsilmiş b sütununda olan e, məlumatlar və ya da ki əgər düz sur qeyd edilirsə e, yer dəyişmə olaraq e, ardıcıl olaraq b sütununda olan informasiya da e, köçürülmüş olacağı yer dəyişmə etmiş olacaq. Ona görə də 1 e, yanlışdır. 2. Format Cell dialoq pəncərəsini Protection e, tabını əmrləri vasitəsilə xanadakı düsturları gizlətmək mümkündür. E, bu fikir doğrudur. E, ümumiyyətlə biz Format Cell e, dialoq pəncərəsində xanalardakı düsturları gizlədə bilərik. Hansı ki bəlli burada production tabının əmrləri vasitəsilə. 3-cü Format cell dialoq pəncerasının alignment tabındakı e, shrink to fit e, əmri mətnə xana ölçünə uyğunlaşdırır. Bu fikirdə doğrudur. Yəni hər hansı xanaya iri həcmli məlumat yazırıq, xana yerləşmir. E, biz alignment tabından istifadə etməklə həmin yazını xanaya yerləşdirə bilərik. 4-cü. Cədvəldə seçilmiş bir neçə sətiri və ya sütunu dondurmaq mümkündür. Eee, bu da doğrudur. View tabından bunu icra edə bilərsiz, freeze əmri ilə. 5. Cədvəldən yalnız birinci sətiri və birinci sütunu dondurmaq mümkündür. Bu yanlışdır. 6. Xanada, e, xana daxilində yuxarı və aşağı indeksə yazmaq üçün hər hansı bir əmrin üstünə nəzər e, əmrin nəzərdə tutulmamışdır. Burada nəzərdə tutulmuşdur qüvvət və yoxdakı indeks əməlləri ilə altın yanlışdır. Doğru cavabımız 2 3 4 C variantı. Əvəttə təsirə şuna baxaq. dairəvi diaqram cədvəlin hansı diapazona uyğun gəlir? Microsoft Excel kimi bir proqramda IT hesabışıqda ilk öncə gələn cədvəlimizə vermişdiz sualları həll edəyik. B1 xanasında 3 vurulsun A2 yazırıq. A2 xanasını 3-ə vursaq, yəni 20-ni 3-ə vursaq 60 alarıq. B2 xanamızda yazılıb B1 - A1, yəni 60 - 4 = 56 / 2 = 28 ə B3 xanamıza average B1 B2, yəni B1 B2 xanalarının ədədə ortasını tapacağıq. 6328.88 bölünsün 2.44. Ə B4 xanasına sum B1 B3 diapazonunun cəmini eləcəyik. çıxacağıq A4-ü 40-ı və üst üzərinə gələcək A3 bölünsün 2, yəni 30 bölünsün 2 15. On dəhərləsək B1 B5 diapazonunun cəmi eləyəcək 132. 132-dən A4 qırğı çıxsaq 92. 92-nin üzərinə 15 əgəlsək 107. İndi D1 xanasına hesablayırıq 3 vurulsun B2. B2-imiz 28-i 3-ə vuran da 84. D2 D1 - C2 D2 xanasında yazılır D1 - C2. D1 84-dür, C2-imiz 28-dir. 84-dən 28-i çıxanda e, alarüy 72. 72-ni də 2-yə bölsək 36. D3 xanasını hesablayırıq. Average B1 C2 diapazonuna B1 C2 diapazonunda 4 dənə xana var. Bunların ədədi ortasını istəyir. Yəni 60 üzərinə gəlsin. 28 üzərinə gəlsin. 7 üzərinə gəlsin. 12 bölünsün 4. bərabər Burada biz hesablan hesablamanın yerinə etsək alarıq ki 88 üsəlin 7 eləyəcək 95 95 üsəlin 12 100 107 bölünsün 4 bu da eləyəcək 26 tam 26 tam 4 döviz yani 175. Yazar 26 tam. 175. E, D4 kanasına sam A1 C3 diapazonu. A1 C3 diapazonu. A1 C3. Gördüğümüz diapazonda. E, biraz fərqli rəngliyə bunu. Aha, burada da 4 üsəni 20 24 54 üzərinə yansın 60. Ə, elə yaz. 54-ün üzərinə 60. 100, 14, 114, 114 üsəni 28, üsəni 44, üsəni 7, üsəni 12, üsəni 25 hesablasaq 230 aları. Qeyd edəyəm burda 230. İndi baxaq görək hansı diapazon seçilib. E, Diaqram əlavə etsək Vellən aralığında faizləri alarık. A variantı məxə. C2 C5 diapazonundir. C2 C5 diapazonu. E, C2 C5 diapazonunda olan ədədləri üç e, baxışda görürük ki 12, 25, 13, 35. Onların ümumi cəmini tapaq. E, ümumi cəm e, 85 eləyə 85. Əgər 85 100% olarsa e, n kisiyi ədədimizi 13 12, 12 x faiz göre 12 mi? N faiz 12 faiz olur ya yok. E, i̇lk baştan görürük ki burada x'imiz 12 faiz etmez. E, yine de hesabla x beraberdi. Olacak 85 bölünsün. E, yüz isə daha doğrusu 100 vurulsun 12 bölünsün 85. Aha. Burada uyğun qiymət almarı. Ona görə C2 C5 diapazonu olmaz. Növbətə A1 A4 diapazonundadır. A1 A4 diapazonu. A4 A1 A4 diapazonuna əladə xanaların cəmini eləyəcək. 94. Əgər 94 100% olarsa ən kiçiy ədədimiz burada 4-dür. 4x%. Görək bu 4 ədədimiz 12% olur, ya? çünki bizdə faizdə də ən kiçiyi 12-dir. Ona görə onda x bərabərdir 100 vurulsun 4 bölünsün 94 aları. bərabərdir. 94-nı 4 ixtisar edərlər 2-yə. Qalar 47 və 2. 200 bölünsün 47. 247-yə bölsək biz ee 4 tam ondan nə çalardı? Ona görə biz e, 12 faizi ala bilməyəcəyik bu diapazonda. B variantı da olmaz. C variantına baxaq. B1 B4 diapazonu. B1 B4 diapazonu gördüyümüz bu diapazondur. Burada ədədlərin cəmini tapaq. E, ədədləri toplasaq e, 63 + 28 hüsaynəsin 44, hüsaynəsin 107. 230 aları, 239 aları istəyirəm. 239 100% olarsa, 100% olarsa, ən kiçisi ədədimiz 28-dir. 28 x x olar. x5 x-i tapaq x bərabərdir 100 100 vurulsun 28-ə bölünsün 239-a bərabərdir eee burada 2800-ü bələri 239-a. Və hesablama yerinə yetilsə, görər ki, təqribi e, biz 11 tam neçəsi alar. Ardansa bu burada 13-ə yaxın 12 faizinə yaxın ədəddir. Ona görə də uyğun gəlir. E, digər variantlara baxaq. D, var, e, D variantına baxaq, hələ bunu saxlayaq. E, Digərləri ödəməsək bunu reject qiymətini yoxlayarıq. D1 D4 diapazonu verilib 84 36 26.75 230. E, burada tamad olmadığına görə rəqəmlərdən də baxsaq e, bizim faizlərə uyğun deyil. D variantı olmaz. E variantda D2 D5 diapazondur. D2 D5 diapazona ən zamanda D variantında olduğu kimi e, burada da rəqəmlər uyğun deyil. Çünki burada 230 böyük bir ədəd var. faiz faizlər arasında bu uyğunluq yoxdur. E, burada C variantı qaldı. C variantın digər qiymətlərini də yoxlayaq. E. 28-i yoxladıq, indi 44-ü yoxlayaq. E. Tutaq ki, 239 100% isə 44 əldə edənmiz x%dir. Buradan da x-i tapaq. x = onlar e, 44 4400 44 vurulsun 104400 bölünsün 239. Burada biz bölməni izra etsək e, 17 tam ondan nə çıxarıq? Ha görərik 17 tam ondan isa də 18% götürə bilərik. Ona görə də doğru cavabımız C variantı olacaq. Keçək növbəti suala 41-ci. Slaydları gizlətmək üçün hansı tabdan istifadə etmək lazımdır? Microsoft PowerPoint 2010 proqramına aiddir. Biz ə PowerPoint proqramında slaydlarımızı slide show tabından istifadə etməklə izlədə bilərik. 42-ci test tapşırığı. Hansı fikir doğru deyil? PowerPoint-ün proqramına aiddir. A variantı. Bir səhifədə ən çox 9 slayt çap etmək olar. Bu doğrudur. Yəni biz PowerPoint-də bir səhifədə E, maksimum 9 slayt çap eləyə bilərik. B variantı müxtəlif slaydlara müxtəlif sərhəflər vermək olar. E, bu da doğrudur. E, PowerPoint-in əsas xüsusiyyətlərindən biridir. D variantı. Slaytdə seçilmiş obyektləri ayrıca çap etmək olar. E, biz yalnız slaydlarımızı çap eləyə bilərik. Slaydın daxilində olan obyektləri çap eləyə bilmərik. Obyektlə deyəndə nə nəzərdə tutulur? Bu grafiklər ola bilər, cədvəl ola bilər, e, mətin qutuları ola bilər və s. Biz o həmin obyektləri ayrı-ayrılıqda çap apara bilməri. Ona görə yanlış olar. Bizə də doğru olmayan istiyi cavab C variantı. D variantı. Slayd də şəkillər, animasiya effektləri animation tabında verilir. Doğrudur. Biz bilirük ki, slaydlarımızda olan obyektlərə Şəkil, şəkillər obyekt alınır. Yəni şəkilləri obyektə animation tabından istifadə edərik. Slaydlarına isə kəsid effekti transition tabından istifadə edərik. Y variantı. Slaydların nümayiş zamanı gizləd e, slaydların nümayiş zamanı gizlədilməsi e, setup lent qrupuna e, həyata keçirilir. Bu da doğrudur. Setup lent qrupuna həyata keçirilir. 43-cü tapşırığa baxaq. Uyğunluğunu müəyyən edin. Cədvəlin sütunu 2, e, 1 və ya 1 nəsə atribut, 3 nisbətdəki informasiya obyekti. E, verilmiş tapşırığı bəllənlər bazasına aidddir. Bizdə cədvəlin e, sütunu domen adlanır. Ona görə birə D uyğun gələr. 1 və bir neçə atribut açar adlanır. C uyğun gəlir. Nisbətdəki informasiya obyekti mahiyyət adlanır. 3də B uyğun gəlir. E 1D, 2C, 3B. D, ZB variantı B-dədir. Doğru cavabımız B ola. Növbəti test sualçığına baxaq. 44-cü sual şəkildə ballar cədvəli verilmişdi. Microsoft Access 2010 proqramla artıq təsavvurlıdı. Bu cədvəllər əsasən aşağıdakı formada e, ballar query sorğusu yaradılarsan, sorğu nəticəsində alınan cədvəldə iş 4-dəki tələbələrin sıra nömrəsini arzılığını müəyyən edir. E, baxa görə sorğularımıza nələr daxil edilmişdi? <coughs> Sorğularımızı ilk öncə ə e, show bölməsində ballar e, ID ballar e, ballar cədvəlində ID sahəsin ballar cədvəlində ad sahəsi ballar sə cədvəlində antiq sahəsi ballar cədvəlində xarizidir. İnformatqa e, göstərilmədiyinə görə biz informatqaya baxmırıq. Eyni zamanda burada ID ad və xarici dil hissəsinə hər hansı e, kriteriya bizə verməyib, şərt verməyib. E, Burda məntiqi hissəsinə baxacağıq. Hansı ki, məntiqi hissəsini sort eh descending, yəni e, azalan sıra ilə e, təşkil etməyimizi istəyir, azalan sıra ilə. Kateqoriya isə e, böyük bərabər 45 olanları istəyir. İlk öncə ee 45 45-ən böyüdür bərabər olan sıralarımızı seçək. Məntiq sahəsində 1-i götürəcük, 2-ni götürəcük, 3-ü götürəcük, 4-ü götürəcük. ee bitdi. Deməli 1, 2, 3, 4 yazılılarını götürəcük. Bizə azalan sıra dediyinə görə onda biz bunları ee çoxdan aza doğru düzəririk ən çox balımız 48.48 yaşsa öndə olar. Növbəti 47-dir, 1 olar. Növbəti 45-45 eynidir. Eyni olarsa burada 4 2-də gələ bilər, 2 4-də gələ bilər. Ona görə variantlarımıza baxaq. 31-lə başlayan variantımız E, bir də onun olduğuna görə e, doğru cavabda E variantı götürürük. 45-ci test tapşırığı. Veb səhifədə saxlanılan faylın ünvanının yazılış ifa e, formasını ifadədəki rəqəm arzılığını müəyyən edin. Domenin adı, serverin adı, protokol, veb səhifəni saxlayan faylın adı, serverdə qorulğan adlar. E, biz e, URL ünvanını e, verilmiş hədədlərin müəyyən edəcəyi rəqəm ardıcılığı ilə Deməli URL ünvanında e, ilk öncə protokol yazılır. Ona görə ilk öncə üç gəlir. Növbəti serverin adı gəlir. 3 2 e, sonra domen adı gəlir. B E, sonra serverdə qovluqların adları və sonda versiyaları saxlayan faylın adı 5 4 e, bu ardıcıllıq da əlaviyantdadır. E, Doğru cavab əlaviyantdır. 46-cı test tapşırığı. Doğru mülahizələri müəyyən edin. 1. 123 sonlu qədədin ikilik yazılışında birlərin sayı 6-ya bərabərdir ee 123 123 onlu qədədini biz ikili say sistemdə necə yazarıq 123 görürük 128-dən ee 128-dən 5 vahid az keçirik 128 ədədimiz 128 ədədimiz ee ikili say sistemdə 1 dənə 1 7 dənə 0 yazılır dənə. Və 127 ədədimizsə 127 1 əski e, 7 dənə 1 yazılar. Bu qaydaları artıq sizlən bilirik. Aha. 123 isə 827-dən 4 vahid azdır. Ona görə biz burdan 4 vahidi necə azaldarıq? Burada 1 2 4 8 nömrələsi vəsait nömrələsi. 4 bu hissə, yəni 3-cü birə sağdan 3-cü birə düşdüyünə görə biz burası 0 yazsa 123 ədədini alarıq. Ona görə 123 ikili ədədimizə alınar 1 B B B 0 1 1. Eee, burada da neçə ədəd altı olacaq? E, daha doğrusu neçə ədəd bir olacaq? 6 ədəd. Onunca vermiş fikirlər doğru ola. İkinciyə baxaq. 16-lıq say sistemində ən böyük iki rəqəmlər ədədi FF-dir. 16-lıq say sistemində ən böyük bir rəqəmlər ədədi F-dir, iki rəqəmlər ədədi FF-dir. Bu da doğrudur ola. Üçüncü, 16-lıq sayısında en kisi iki rəqəm nədir? 16-dır. En kisi 2 rəqəm nədir? 1, 0 -dır. Ona görə yanlış olar. 4. İkili sayısında en kisi 3 rəqəmli ədədi ilə İkili sayısında en kisi 3 rəqəmli ədədi 1, 0, 0 16-lıq sayısının en büyük 2 rəqəmli ədədi isə FF'dir. 16lıqdır, 2li də. Ver bu ədədlərin cəmi onluq sistemdə 259-dur. 259. 259. Cəmini hesablayıq. 100 içliyi də olan ədədim onluqda 4-dür, üstünə əsasən. FF16lıqda olan ədədim onluqda 255-dir. Bunların da cəmi bizə 259-u verir. Ona görə Verilmiş fikir doğrudur. 5-ciyə baxaq. 64 onluq qədərinin ikidici yazılışında sıfırların sayı 7-yə bərabər. 64 onluq qədərdir. İkidici sayəsində biz 0 6 dənə daha doğrusu 1 dənə 1 yazırıq, sağında 6 dənə sıfır qeyd edəyəcüyük. Və burada 6 sıfır yaranacaq, 7 sıfır yox. Ona görə Beşinci fikrimiz yanlış olar. Doğru cavabın 1 2 4. Cavab 1 2 4. Keçə növbəti test tapşırığına. A4 xanasındakı düstur icra olunduqdan sonra nəticədən nəticə olar? Microsoft Excel 2010 proqramına aid test tapşırığıdır. Bu tapşırığı icra etməsini ilk öncə ə e, cədvəlimizə verilən düz sür xanaların qiymətini tapaq. Ə e, A4 xanasının qiymətini istədiyinə görə gəlin ilk öncə A3 xanasının qiymətini tapaq. A3 xanasına minimum B1 B3 diapazonu verilib. B1 B3 diapazonunda ən kiçik ədədimiz 9-dur. Ə e, LEN A1 xanası Len A1 xanası o deməkdir ki, A1 xanasında olan simvolların sayı nə qədərdir. Saysa zəfər sözündə 5 simvol var. Ona görə də düz sonumuzun qiyməti 5 olar. 9-dan da 5 çıxanda cavab 4 alarıq. E A4 xanasına baxaq. Power count B1 C3 diapazonunu verib. B1 C3 diapazonunda B1 C2 diapazonunda verilmiş ədədlərin sayını tapacağıq. 1 2 3 4 Bu düsturun cavabı 4 eləyə. A3 xanasına qiyməti 4-dür. Onda Power-də əvvəllə e, gücə yüksəltmək olduğuna görə 4 üstündə 4 yazaraq 4 üstündə 4 də 256 eləyə. biz bilirük ki p o v e o v e a b verilsə onda bir düsturun açılışı a üstündə b ola buna əsasən biz hesablay bilərik ki 4 üstündə 4 o da bərabər 200 e, 256 tapşırığımızın cavabı oldu 256 növbəti testə baxaq Həcmi 6 MB olan video informasiyasının ekranın 512x384 rejimində 8 kadr bölünsün saniyə sürətinə malik olduğunu bilərək 16 saniyəlik bu video faylı e, nəça rəng çalarına ibarət olduğunu müəyyən edirik. İlk öncə gəlin verilənlərə qeyd edək. H bərabərdir həcmi 6 MB-dır. 6 MB bitə keçirsə, onda 6-nı 2^23-ə vururuq. 6 bit, də 23. 50-yər bit megabyte-bitə çevirdik. Növbətə ekranın rejimi 512x384-dür. Yəni piksellərin sayı bərabərdir 512-nin 2-üsü 9 kimi yaza bilərik vurulsun 384-ə və kadrların sayı 8-dir. Kadr bərabərdir 8 8-i 2 üstü 3 kimi yaza bilərik. Bizim video informasiya 16 saniyə davam etmişdir. Saniyə bərabərdir 2 üstü 4 və video faylın neçə rəng çalarına ibarət olduğunu bizdən soruşur. Rəng çalarları beraberdir sual. Rəng saları bilir ki, 2 üstü n dusturu hesaplanır. hesablanır. Burada n rəng dərinliyidir. Yani e, bir pikselin yaddaşa tuttuğu yer. 2 üstü n isə rəng çalarıdır. Yəni, e, bizim videomuza ümumi renklerin sayı ne qədərdir? E, biz video informasiyanın kollaştırılmasını həzmi dostunun qeyd edilir. H bərabərdir. Her bərabərdir. beraberdi. Piksellerin sayı yani ekran rejimi vurulsun. kadrların sayına vurulsun. E, videonun uzunluğu müddetine yani müddetine saniyəyə vurulsun. E, bir de en bite. Burada en renklerini adlanır. E, bizdən de dəyərlərini e, tapmaq tələb olunduğuna görə gələk biz burada n-ni tapaq 2-nin qüvvətinə qoyuruq rəncəllərin tapaq. n nəyə bərabər olar? Bərabər olar h bölünsün piksellərin sayı bölünsün kadra vurulsun, vurulsun saniyəyə. Bəllenənləri düsturda yerimizə boya. h 6 vurulsun 2 üstü 23 e, piksellerin sayı 2 üstü 9 vurulsun 384 o da vurulsun kadrların sayına 2 üstü 3'e o da vurulsun saniye 2 üstü 4'e beraberdir. burada 2^9 * 2^12 bu da * 2^4-ə 2^16 eləyir. 2^16 ilə 2^20 ixtisar gedər. Qalar 2^7. 6 ilə də 384 ixtisar gedər. Qalar 2^6, yəni ee burada İqsa gedəcək e, 64 dəfə 64 * 206-dır. 206-nın da 207-yə qısa gedər, qalır 2 bit. Bu bizə oldu rəng dərinliyi. Rəng dərinliyi. Rəng çalarlarımız isə 2 üstə nə bərabər olduğuna, onda 2 üstü 2 bərabərdir 4 eləyir cavabımız da 4. Keçək növbəti test tapşırığına. Enerjidan asılı olmayan daxili yaddaş qurğuları hansıdır? Enerjidan asılı olmayan və daxili yaddaş qurğuları. Video yaddaş, daxili yaddaş qurğusu olsa da, e, enerjidan aslı olan yaddaşdır. 1 olmaz, 2 daimi yaddaş. E, daimi yaddaş daxili yaddaşı və enerjilə aslı olmayan yaddaşdır. Əməli yaddaş e, enerjilə aslı olan daxili yaddaşdır. Sətt disk enerjilə aslı olmayan xarici yaddaşdır. E, kumos yaddaş enerjilə aslı olmayan daxili yaddaşdır. Doğru cavabımız ki 5 CS 50-ci test tapşırığına uyğunluğunu müəyyən edin. Ee, burada rəng modellərindən aid test tapşırığıdır, rəng modelləri. 1-ci DSFR000. Eee, RGB rəng modelinə görə, RGB e rəng modelinə görə E, bu range modelinin range'lerine 16'lı kodları verilir. Burada FF FF 0 0 kırmızı range'in olduğunu bildirir. Yani burada kırmızı renk verilir. Ona göre 1'e B uygun gelir. 2'ye bakar. Her 3 rengin olması Bizdə ağ rəng verir, hər üç rəngin eyniləndə olması. C ay uğun gələr. Heç bir rəngin olmaması qara rəng verər. 3-ə də D uyğun gələcək. B bir B 2 A 3 D. Diqqətə görə təşəkkürlərəm. Sizə imtahanlarda uğurlar arzulayıram. Sağ olun növbəti videolarda görüşənəlik